Kamal Abdulla bizlə hüquq dilində danışmağı məhkəmə salonlarında məhkəmə hakimlərinin dilindən dedirtməyinə ehtiyac yoxdur. Bugün Bakı Apellyasiya Məhkəməsində Azərbaycan Dillər Universitetinin rektoru Kamal Abdullanın Xural qəzetinin baş redaktoru Əvəz Zeynallı və universitetin üç müəllimindən qarşı iddia tələbinə dair məhkəmə prosesi keçirilib. Məhkəmə prosesində Kamal Abdulla tərəfindən heç bir nümayəndə heyəti iştirak etməyib də. Azərbaycan Dillər Universitetinin rektoru tərəfindən məhkəməyə verilmiş üç müəllim və jurnalist Əvəz Zeynallı məhkəmə prosesinin Mindənqədər rayon məhkəməsinə keçirilməsinə etiraz edir. Hakim Tofiq Səmədovun sədrliyi ilə baş tutan məhkəmədə hakim məhkəmə prosesinin yenidən Mindənqədər rayon məhkəməsinə keçirilməsi haqqında qərar qəbul edib. Məhkəmə araşdırması çox qısa sürdü. Hakim bildirdi ki, qanunda bizi məhkəməyə verən Azərbaycan Dillər Universiteti doğru eləyib, çünki seçim qarşı tərəfindir. Yəni, kimi məhkəməyə vermə məsələsi qarşı tərəfin seçimidir. Amma bizim də məhkəməyə çatdırmaq istədiyimiz əslində odur ki, biz bu qanunları bilirik, bizim də xəbərimiz var ki, bizi məhkəməyə verən istəyər Müsalə xanımı, istəyər Pərinur xanımı, istəyər Elmirə xanımı verər, istəyən də bizi verər. Amma biz də burada məsələni ictimaiyyətin diqqətinə burada çatdırmaq istədiyim məsələ odur ki, Kamal Abdulla bizlə hüquq dilində danışmağı məhkəmə salonlarında məhkəmə hakimlərinin dilindən dedirtməyinə ehtiyac yoxdur. Bizi məhkəməyə veriblər və Kamal Abdulla öz məsələlərini və öz problemlərini öz əməkdaşlarından həll eləməkdənsə, o əməkdaşları müdafiə eləyən, o əməkdaşların haqlı mübarizəsini işıqlandıran qəzetlərdə və saytlarda onu yazan, müsahibə alan, çəkən media qurumunu cəzalandırmaq istəyir. Əslində, burada Kamal Abdullanın hədəfi o zatən işçilərini işdən çıxardıb, o zatən onları məhkəməyə verib, o zatən onların əmək kitabçasında 70C deyən bir iyrənç maddə var, onu yazıb. O zaten o işçilərinin kariyerasını zaten kifayət qədər çirkləndirib. Kamal Abdullanın burada istədiyi odur ki, bu qadınların, bu işçilərin, bu əməkdaşların etiraz səsini müstəqil media verməsin. Əvəz bəy, siz necə hesab edirsiniz? Kamal Abdullanın sizə qarşı olan təzyiqlərin arxasında kimlər dayanır? Kamal Abdullanın qoruyanlar, ölkənin bütün rəhbərləri. Kamal Abdullanın kim arxalanır burada qalır? Bar-bar bağırırlar. Dünya ayağa qalxıb, universitet ayağa qalxıb, universitetdə sanki bir qiyam var Dillər Universitetində. Universitetdə müəllimləri işdən çıxardır, müəllimlərin maaşlarını kəsir, nə bilim, otaqlara dinləmə qurğuları qoyur, gül dipçəklərin içərisində rüçok qoyur, kişi bu adamı götürün, dövlət təhlükəsizlik xidmətini o əlin Ağıyevin sərəncamına verin. Orada balaca bir şöbədə yazıçılar ittifaqı üzrə bir kurator zad olsun məsələ. Amma siz müstəqil medianı, mətbuatı onun gözünə qatıb, bunun üstlərinə gələcəksinizsə, təbii ki, bunun altında dövlət qalacaq. Yəni, Kamal Abdulla bizi cəzalandırdığı zaman biz Avropa Məhkəməsinə girəcəyik. Biz Avropa Məhkəməsində də Azərbaycan qarşıya gələcəyik. Ona görə də Kamal Abdullanı mütləq yerində oturtmaq lazımdır. Nə mataq olub bu Kamal Abdulla? Kim bundan şikayət edir? Məktub yazırlar, gizli məktub yazırlar. Yazdıqlar gizli məktub 2 gündən sonra Kamal Abdulladır. Kamal Abdulla adamları çağırıb, hədə qorxu gəlir ki, sən məndən prezidentə niyə gizli məktub yazıbsan? Əslində, bu həmin bu üç nəfərin, üçünün də işdən çıxarılma səbəbi bu adamların Mehriban Əliyevəyə və İlham Əliyevə etdiyi müraciətlərin dərc olması. Mən o müraciətləri dərc eləmişəm. Yəni, nə boyda adam olmaq olar ki, sən İlham Əliyevə, Mehriban Əliyevə olunan müraciətləri götür məhkəməyə ver. Və kimə biz müraciət eləyək? İvana Uskasa? Valla, Kamal Abdulla çox cins bir adamdır. Yəni, onun ətrafı da elədir. Təbii ki, gəldilər də, məndən görüşdülər də, keçən məhkəmə prosesində də mən onlara yolunu göstərdim. Dedim, məhkəmə iddialarınızı geri götürün, bizi cəzalandırmaq fikrindən vaz keçin, biz sizdən üzr istəməyəcəyik və gedin o işdən çıxardığınız xanımların problemlərini həll eləyin. Onlar ağıllı, ziyalı, danışan, yazan, dili söz tutan, ərqərəmtdan adamlardır. Universitetin sabiq dekanı Müsadə Ağabəyli bildirir ki, Azərbaycan Dillər Universitetinin rektoru tərəfindən onlara təzyiqlər olunur. Eyni zamanda o bildirir ki, universitetdə Kamal Abdullaya qarşı kütləvi şəkildə etirazlar başlayıb. Ümumiyyətlə, siz tez-tez kütləvi informasiya vasitəsində müraciətlər edirsiniz. Ondan sonra hər hansı bir təzyiqlər olunur və olursa nə ilə nəticələnir? Təzyiqlər oldu. Mən onu bir neçə dəfə də müsahibələrdə qeyd eləmişdim. Yəni, demişdim ki, biz Kamal Abdullanın idarəçiliyini tənqid edirik, amma Kamal Abdulla bizi ailə məişət üslubunda təzyiq göstərir, hədə qorxu gəlir. Yəni, universitetdəki baş verən hadisələr bu dəqiqə təkcə biz burada üz qabığıyıq, görünən təbəqəyik.
Amma arxa fonda real olaraq araşdırılsa, bizim o müraciətlərimizin əsasında, demək olar ki, kütləvi şəkildə etiraz var.